Azərbaycan Respublikasının əhalisinin 10 milyon nəfərə çatması Quba rayonunun sakinləri tərəfindən də böyük sevinclə qarşılanıb. Bu əlamətlər hadisə münasibəti ilə Qubadakı Asan Həyat Kompleksinin önündəki meydanda geniş bayram konserti təşkil olunub. Aprel ayı Azərbaycan xalqının yaddaşında tarixi bir hadisələrlə yadda qalır. Belə ki, aprel ayında şanlı aprel döyüşləri, o cümlədən bugün 10 milyonuncu ölkə vətəndaşının anında olması ilə əlaqədar keçirilən bu tədbir hər birimizin böyük sevincinə səbəb olmuşdur. Bildiyimiz kimi, qüdrətli Azərbaycan dövləti günü-gündən çiçəklənir. Azərbaycan xalqı bu gözəl günlərlə çox sevinir. Azərbaycanımızın hər bir bölgəsində abadlıq, quruculuq işləri görülür. O cümlədən də rayonumuzda. Bu, bütün ölkə vətəndaşlarının böyük sevincinə səbəb olmuşdur. Bugünkü bayram tədbiri də hər birimizin sevincinə səbəb olub. Bugün hər birimiz yığışmışıq ki, 10 milyonuncu ölkə vətəndaşı dünyaya gəlib. Bu bir sevinci, hər birimiz bir-birimizlə bölüşürük. Bu kimi böyük bir möhtəşəm tədbirlər Respublikamızın bütün regionlarında keçirilir. Biz sevinirik. Sevindirici hallardan biri də bugün ondan ibarətdir ki, biz artıq Azərbaycan Respublikasının 10 milyonuncunun dünyaya gəlişini qeyd edirik. Mən onu əsasən vurgulamaq istəyirəm ki, bu son dövrlər Azərbaycanda baş vermiş hadisələr ondan ibarət ki, Azərbaycan xalqının vətənpərvərlik hissi, vətənpərvərlik ruhu ən yüksək həddə gəlib çatıb. Bunu bir daha bizim düşmənlərimiz bilməlidir və mən əminəm ki, hörmətli prezidentimiz İlham Əliyev cənablarının rəhbərliyi altında qısa müddət ərzində torpaqlarımız düşməndən azad olunacaq. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin idarə, müəssisə və təşkilat rəhbərlərinin, ictimaiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə Azərbaycanımızın 10 milyonuncu vətəndaşının dünyaya gəlməsi münasibətilə onun valideynlərinə və xalqımıza təbriklər səslənib. Bildirilib ki, dünyanın bir çox ölkələrində əhalinin sayında azalma müşahidə olunur. Lakin Azərbaycanda əhalinin sayı dinamik şəkildə artır. Sürətli inkişaf, sosial rifahın daha da yaxşılaşması istiqamətində həyata keçirilən ardıcıl tədbirlər Azərbaycanda əhalinin artım tempinin qorunub saxlanmasına imkan yaradır. Sonra ölkəmizin 10 milyonuncu sakininin dünyaya gəlməsi münasibətilə Respublikamızın tanınmış incəsənət ustalarının və rayon mədəniyyət mərkəzinin öz fəaliyyət kollektivinin konserti olub. Rayon sakinləri rəngarəng musiqi nömrələrini böyük maraqla dinləyiblər. Məktəbli idmançıların və Şahin hərbi komandaların çıxışları xoş duyğular yaşadıb. Tədbir atəş və şanlıqla başa çatıb.